Bəşəriyyət 200 ildən sonra karbohidrogensiz qala bilər. Beynəlxalq enerji agentliyinin analitikləri düşünürlər ki, əgər alternativ enerji mənbələri tapılmazsa, yaxın 4650 ilə dünyada neft ehtiyatları tükənəcək. Daha sonra təbii qaz dövri başlayacaq və bu ehtiyatlar da 63119 ilə bitəcək. İnsanlar bundan sonra kömür yataqlarının istismarına keçəcəklər və bu da 119176 il çəkəcək. Beləliklə agentliyə yaxın analitiklərin fikrincə, bu cür məhdud diyetsiz və tələb-təklif balans əsasında istismar davam edərsə, bəşəriyyət 200 ildən sonra karbohidrogensiz qalacaq. Amma belə görünür ki, Beynəlxalq Enerji Agentliyi dünya iqtisadiyatını bu cür böhranlı gələcəkdən qorumağa çalışır. Hər halda nitrat və başqa karbohidrogenlər təkcə yanacaq yox, həm də kimya sektoru üçün əvəzsiz xammaldır və ən müasir elektromobillərin, gələcəyin əsas nəqliyyat vasitəsi kimi görülən avtopilotlu dron taksilərin istehsalında əsasən karbon əsaslı polimerlərdən istifadə ediləcək ki, bu sənayedə də əsas xammal neft və qazdır. Yəni neftin tükənməsi elektromobil sənayesini də ciddi problem qarşısında qoyacaq. Dünya üzrə təsdiq edilən neft ehtiyatlarının ildən elə azalması da bu istiqamətdə narahatlıqları gücləndirir. BIP-in hesabatına əsasən dünya üzrə təsdiqlənmiş neft ehtiyatlarının ümumi həcmi 2019-cu ildə 2 milyard baril azalaraq 1734 milyard barilə düşüb. Bu proses 2020-ci ildə də davam edib və həmin neft hänglərinin təsdiq olunmuş ehtiyatları 13 milyard baril azalıb. Göründüyü kimi, proses ildən ilə güclənir və bütün iri neft şirkətlərini əhatə edir. Elə transmillli neft şirkəti var ki, ehtiyatları bu 2 ildə 20%-ə qədər azalıb. Buna görə beynəlxalq enerji agentliyi bu fəlakətli gələcəkdən qorunmağın ən kəssə yolu kimi Hazırda təsdiqlənmiş karbohidrogen ehtiyatlarının ən azı 3/2 hissəsini olduğu kimi saxlamağı tövsiyə edir. Avropa Komissiyası və digər təşkilatlar da agentliyin tövsiyələrini əsas götürərək iri transmillili neft şirkətlərini əsaslı kapital qoyuluşlarının bir hissəsini neftə uzunmüddətli alternativ tapılması üçün yönəltməyə təşviq edirlər. Bu çərçivədə BP və Shell kimi Bir neçə iri neft şirkəti artıq fəaliyyət istiqamətlərini dəyişərək külək və günəş enerji silahiyələrinə qoşulurlar. İri transmillə şirkətlər öz enerji balanslarında neftin payını illərlə azaldaraq 2050-ci ilədək karbon qazı tutulantısını Minimum həddə çatdırmağa düşünülürlər. Bu çərçivədə 2050-ci ilə kimi Avropada neftdən istifadənin sıfıra endirilməsi və hidrogendən istifadəyə keçilməsi düşünülür. Təbii ki, bir çox analitiklər bunun dünya üzrə neft qiymətlərini salacağıını düşünürlər və buna görə Azərbaycan da neft sənayesinə kapital qoyuluşlarını dayandıraraq alternativ enerjiə keçməyi təklif edirlər. Amariallıq tam tərsini göstərir. Kapital qoyuluşlarının azalması ilə xam neft ehtiyatları da azalır və bu treyderləri narahat edir. Nəticədə neft qiymətləri artır. Bu isə Azərbaycanın seçdiyi yolun, neft hasilatının əvvəldən düşünülmüş plan üzrə azaldılmasının doğru olduğunu göstərir. Yəni ehtimallar onu göstərir ki, neftimizə ehtiyatlarımız tükənənə qədər əlverişli qiymətə sata biləcəyik.